Hər kim bu ayın hər günü 70 dəfə Allahdan istiğfar, bağışlanmaq istəyirsə, başqa aylarda 70.000 dəfə istiğfar etmiş kimidir. Baxın, 70 cümlə peşmanlığını bildir, dilində o zikri de, Allahdan bu ayda tövbə et, Allaha tərəf qayıd. Digər aylarda İmam buyurur ki, 70.000 dəfə Allahdan bağışlanmağın savabını qazanarsan. Yaxşı, bu ayda Allahdan necə bağışlanmaq istəyək? 2 cümləni Əhl-i Beyt imamlarımızdan diqqətinizə çatdırıram. Biri budur, İmam Sadiq əleyhissalam buyurur ki, Şaban ayında hər gün imkan varsa, hər gün çox asandır, 10 dəqiqə çəkmir. Əstəğfirullaha və əsəluhu tövbə 70 dəfə deyilsin. İmam buyurur, 70 dəfə Şaban ayında hər gün əstəğfirullaha, Allahdan bağışlanmaq istəyirəm və əsəluhu tövbə və ondan tövbə istəyirəm, qayıdıram ona tərəf.